Ermənisi separatizminin tam olarak kökünü qazmaq artık bir zaruriyyətə çevrilir. Torpaqlarımızda məskunlaşan separatçı dəstə Azərbaycana karşı təxribatlarından əl çəkmək istəmir. Cinayetkar Arayik Arutyunyanın necə deyirlər lideri olduğu separatçılar Azərbaycana karşı yeni təxribatı hazırlaşır ve onların daha dəhşətli planlar hazırladığı yayılan məlumatlardan bir daha aydın olur. Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumata görə son günlər Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərindəki qeyri-qanuni erməni silahlı birləşmələrinin və Ermənistan silahlı qüvvələrinin qalıqlarının aktivliyi müşahidə edilir. Bundan başqa qanunsuz hərbi birləşmə üzvlərinin Qarabağ İqtisadi rayonunun bir neçə yaşayış məntəqəsində müxtəlif təyinatlı döyüş texnikası, xüsusilə də hava hücumuna müdafiə və radio elektron mübarizə vasitələrinin yerləşdirilməsi, mülki əhalinin kütləvi şəkildə silahlandırılması faktları da məlum olub. Erməni separatçıları bu qurğunun təyyarələrin uçuşuna mani olmaq üçün qururlar. Bu halda Azərbaycan təyyarələrinin separatçılar tərəfindən vurulma ehtimalı görəsən nə qədərdir? Hərbi ekspert İbrahim Rüstəmli Bakı Xəbərə şəhərində bildirib ki, əvvəla onu demək istəyirəm ki, 44 günlük vətən müharibəsindən sonra Azərbaycan erməni silahlı qüvvələrinin bütün infrastrukturunu sıradan çıxardı. Dünənə kimi təhrif edilmiş, şişirilən, fantastik şəkildə göylərə qaldırılan Ermənistan ordusu demək olar ki, məhv edildi. Onun bütün infrastrukturu sıradan çıxarıldı. Əlaqə, rabitə sistemləri, hava hücumundan müdafiə sistemləri, kommunikasiya xətləri və s. hər şey məhv edildi. Bugün onların yenidən revanş götürməsi, revanşist qüvvələrin baş qaldırması əslində bölgədə maraqları toxuşan dövlətlərin fəaliyyəti kimi qiymətləndirməlidir. Məsələn, Rusiyanın, Fransanın, İranın və başqalar. Bizi düşündürənsə odur ki, burada Azərbaycan təyyarələrinin bulunması ehtimalı varmı? Belə bir təhlükə gözlənilə bilərmi? Əgər təyyarə əleyhinə hər hansı bir qurğu quraşdırılıbsa, bu qurğuların əsas missiyası təyyarələri müəyyənləşdirmək və onların fəaliyyətini məhdudlaşdırmaq, yaxud dondurmaq, onları məhv etməkdirsə, demək ki, bu ehtimal var. Lakin bu ehtimalın sıfıra endirilməsi üçün Azərbaycan ordusunda kifayət qədər ciddi tədbirlər həyata keçirilir, deyə ekspert bildirir. İbrahim Rüstəminin sözlərinə görə bu tədbirlər təbii ki, 44 günlük vətən müharibəsində olduğu kimi bu gündə öz nəticəsini verəcək. 44 günlük müharibədə biz yalançı obyektlərdən istifadə etdik və Ermənistan ordusunun hava hücumundan müdafiə qüvvələrinə məxsus sistemlərinin yerini və koordinasiyasını müəyyənləşdirib onları sıradan çıxardı. İndi isə B variantından istifadə etmək lazım gələcək, amma bu variant haqqında təbii ki, danışmağa lüzum yoxdur.